Şanlı Azerbaycan Televiziyası'nın müxbiri olarak Paşa Zadat Müzahir 24 dekabr Ali Başkomandan Cənab Prezident İlham Əliyevin acilinə bağlı istədiyi ürək sözləri Ramiz müəllimdən eşidək. Ramiz müəllim, buyurun. Ulu Öndərimizlə bağlı Dədə Heydər İmizin yaradıcısı və Ulu Öndərimizlə Cənab Prezidentimizin barəkləri Ramiz Xəlilov. Mən Cənab Prezidentimizə 24 dekabr tarixində acündə bu münasibətdən Cənab Prezidentimizi və ailəsini təbrik edirəm. Allah Cənab Prezidentimizi qorusun. Doğrudan bizim Prezidentimiz çox dəyərli, Prezidentimiz çox layiq, nədər deyəm, çox uzaq görən, eyni zamanda ölkə üçün müharibəni qələbə çalmış bir prezidentdir. Mən onunla fəxr edirəm. Bizim prezidentimiz çox dəyərli prezidentdir. Allahdan onu arz edirəm. Uzun ömür canı sağlığı, bütün işlerine uğurlar. Ve Allah Teala onu korusun, onun ailesini korusun. Onun varlığı bizim bütün hemşire sevindiririz, seviniriz ki bizim böyle prezidentimiz var. Böyle Müzaffer Ali Başkomandanımız var. Biz prezidentimizi təbrik edirik. Mən öz adımdan, ailem adımdan, Erzurum adımdan, Karlıca ailesi adımdan təbrik edirəm ki, bizim prezidentimiz İlham Əliyevdir. Mən onunla fəxr edirəm. Mən onunla üstəvə görmüşəm. Mən özüm Ulu Öndərinə bağlı Dədə Heydər Emirliyini 29 ilə yaxındı. Onun evində yaratmışam muzeyi. Və bu gün də muzey fəaliyyətini göstərir. Allah Teala prezidentimizi qorusun. Cənab prezidentimizin can sağlığı, xoşbəxtlik arzulayıram. Allah prezidentimizi qorusun. Nəsə həyəcanlıyam. Oldu. Təşəkkürlər.